Ali İmran 106. ayeni izah ederdi zahmet olmasa. Ali İmran 106. Estağfirullah. Yevme tebyazu vucuhun ve tesveddu vucuh. Fe emmellezine esveddu. Bu ayet-i kerimede əzizlər Allah subhanahu teala qiyamət günündə iman sahibi və küfür əhlinin vəziyyətindən xəbər verir. Allah subhanahu teala buyurur: Yaumə təbiyyadu vucuhun və təsvəddu vucuh. Bəzi üzlərin ağarıb, bəzi üzlərin qaralacağı gün. Yəni hesab günü, qiyamət günü. فَأَمَّا الَّذِينَ اسْوَدَّتْ وُجُوهُهُمْ كَفَرْتُمْ بَعْضَ اِيمَانُكُمْ فَذُوقُوا الْعَذَابَ بِمَا كُنْتُمْ تَكْفُرُونَ Üzləri qaralanlara gəlincə, onlara deyiləcək ki, siz iman etdikdən sonra küfrə mi düşdünüz? O halda əzabı doya-doya dada bilərsiniz. فَذُوقُوا الْعَذَابَ بِمَا كُنْتُمْ تَكْفُرُونَ Küfr etdiyinizə görə əzabı doya-doya dada bilərsiniz. Burada söhbət əzizlər əsasən münafiqlərdən gedir. Yəni, münafiqlər əvvəlcə iman elədilər və ondan sonra da Rəsulullah Aleyhisselatü Vesselam'ı çəkə bilməyib, paxıllıq edib ona geri küfr elədilər. Allahı qəbul eləmədilər, Peyğəmbəri qəbul eləmədilər və İslamı qəbul eləmədilər, küfr elədilər. Əsasən bu münafiqlər haqqında. Bundan əlavə, bəni İsrailə də aiddi, nəsranilərə də aiddi. Niyə? Çünki onlar Musa əleyhissalama iman eləmişlər, İsa əleyhissalama iman eləmişlər. İmanlarından sonra, iman əhli olduqdan sonra geri küfrə qayıtdılar. Geri küfrə qayıtdılar. Odur ki, qiyamət günündə iman etdikdən sonra geri küfrə qayıdan insanlara deyəcəklər ki, onların üzləri qaralacaq, Allah elə bir şeydən qorusun bizləri, Allah axır aqibət imanla köçməyi nəsib eləsin və onlara xitab olunacaq. Əkəfərdün bəədə imanikum. Yəni, iman etdikdən sonra küfr etmişdiniz, ha, budur axirət, ha, budur qiyamət. Gəldiniz və budur görürsünüz. İndi doyasıya cəhənnəmin əzabından dada bilərsiniz. Ayət-i kərmənin qısa təfsiri budur, qısa izahı budur əzizlərim.